Salam əhmətli kanalımıza izləyicilərimiz hər vaxtınız xeyir olsun. Urmat Masazır qəsəbəsində, Masazırın mərkəzində bir bir əla ATV satışa çıxarılıb. Qiymətinə görə əla bir yerdədir, mərkəzi yerdədir. Belə deyək ki, yəni, gənc ailələr üçün çox əlverişli bir, bir şansdır. Buradan evin çöl tərəfindən, məhəllə tərəfindən olan giriş qapısıdır. Yəni maşın üçün olan qaraj hissəsidir. Alt hissəsi də tam təmir olunub. Bir də daha da vurğulayım ki, yəni burada kommentariyalarda yazırsınız ki, həyət yoxdur. Yəni həyət balacadır. Yəni bu ev sırf geniş ailəli müştərilər üçün nəzərdə tutulub. Baxın, burada bir maşın rahat yerləşir. Alt hissəsində yəni 2 otaq və bir sanitar qovşaq nəzərdə tutulub. Bura birinci otağıdır. Yəni buranı sözsüz ki, alıcı bir az bir qismində pul xərclib, təmir edib, yaşayışa tam, yəni bir-birə baxın, tavan vurulub, divarlar ağandırılıb, peçə qalıp, yəni döşəmə hissəsi. Burda alt hissədə mətbəx kimi və sanitar qovşaq kimi nəzərdə tutulan ərazi var və qalxırıq evin Ən əsası üst hissəsində, masazırdı. Əgər sizə çatdırım ki, ən mərkəzi yerlərdədir. Ən yəni yola yaxın, məktəbə, bağçaya yaxın, əla bir yerdədir. Baxın, biribir xarici görünüşü var, hörmətli izləyicilərimiz, təmir də ki, çox kiçik səviyyədə başa çatdırılıb, sahibindən satılır. <laughs> daxil otağ təhlizə. Baxın, belə bir səriyəli təmir var. Yuxarı hissədə 3 yataq otağıdır. Baxın, burada belə bir qonaq otağı var. Bu qonaq otağı da yəni kifayət qədər geniş ölçülərdədir və yəni dekora boyalar vurulub, səriyəli qoylar vurulub. Burda strip işte, patreykaların yerləridir. Bura hamı otağı da mərkəzdə yerləşəcəyimiz. Bura birinci yataq otağıdır. Baxın, bu formada nəfət otağı var. Yenə qayıdırıq. Dəhlizə, dəhlizdən növbəti otaq. Yataq otağı. Qiyməti 56000 manata təklif olunur. Yəni sözsüz ki, bu real alıcı üçün endirilən qiymət olacaq. Baxan yəni boyu Yataq otağı da kifayət qədər genişdir. Sahibindən satılır, hörmətinizə edəcəyəmiz. Birbaşa sahibindən satışa çıxarılıb. Bu burda mətbəxidir. Belə bir, bir mətbəxi var. <laughs>